Oktay Şiradiyev göze görsem mi ve hatta bir yapçıdan da sorursan ki Oktay Şiradiyev'i beğenirsem mi bu postunda kalsın mı, o da cevap verer ki yok, hatta o da belə rədd cevabı verer. Neye göre Azerbaycan hükümeti, ülke rehberliği Oktay Şiradiyev'i postunda saxlayır? Belki de özü de xəstədir, çünkü bildiğimiz məlumatlara göre Almanya'ya gelip gelir öz müalicəsi üçün. Fikriniz maraqlıdır, kısa cevap verseniz çok yaxşı olur. Mən kısa çalışaram buna cevap verim. Tural Bey, tamaşaçılarımız da bilsinler. Bu hakimiyet şahsi sadakat prinsipi, qohumluq ve yericiliği ile yonculuq prinsipi üzerinde kurulan hakimiyyettir. Biliriz ki, bu hakimiyet bir-biriyle toxunmuş bir spruddur, şəbəkədir. Bu şəbəkənin detallarının kırılmasına hakimiyet yol vermeyi istemir. Yani heç kəsi narazı salmaq istemirler. Dikkat yetirin. Bunlar vəzifədən biabırçılıqla çıxarılan adamları və yaxud da ki, vəzifələrini biabırçılıqla icra edən adamları heç bir halda kənara qoymurlar. Baxın, müxtəlif adamların yerinin dəyişməsi ilə məşğuldurlar, rakirovq edirlər. Çünki bunların bir nəfərinin bu sistemin içərisindən qoparılması onun arxasıca gələn qudaların, qohumların, uşaqların, onların bizneslərinin sıradan çıxması deməkdir. Bu da böyük milyardlarla puldur. Ona görə hakimiyyət maksimum dərəcədə çalışır ki, onun memurları öz kürsülərində dünyasını dəyişsinlər. Onları sistemden kənara qoymurlar. Ona görə də mənim fikrimcə, təkcə Oktay Şirəliyevdir Azərbaycanda getməli olan memur. Saatlarla mən sizə memurların adını sayaram ki, onlar bir an əvvəl Azərbaycanda hakimiyyətdən kürsülərindən uzaqlaşdırılmalıydılar. Oktay Şirəliyev Azərbaycan hökumətinin layiqli dırnaq arasında memurlarından biridir. Bunlar hamısı bu cür layiqlidirlər. Ölkəni dağıtmaq, ölkəni talamaq, ölkəni məhv etmək, ölkənin müxtəlif strukturlarını sıradan çıxartmaq nöqteyi nəzərindən bunlar ixtisaslaşıblar, puxtələşiblər. Ona görə də bu puxtələşmiş kadrları hakimiyyət bir qayda olaraq kənara qoymur. Çünki Oktay Şirəliyevin də bağlı olduğu qruplar var, siyasi qruplar var. O, Oktay Şirəliyevin rəhbərliyi elədiyi sistemdən xeyli sayda vəsait yığılır başqa sahələrdə olduğu kimi. Bu hökumət əslində Azərbaycan var dövlətinin, varidatının yığılması mexanizmi və xarici ötürülmə mexanizmindən bir hissəsinin xarici ötürülmə mexanizmidir. Ona görə də bunun elementlərini bunlar dəyişməməyə çalışırlar. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.